Təşəkkür edirik. Çox sağ olun. Sabahınız xeyir, sabahınız xeyir olsun. Çox sağ olun. Tamaşaçılarımızın da sabahı xeyir olsun. Artıq yəqin ki vərdiş eləmişsiniz ki biz səhər mərkəzini Aysel ilə sizə təqdim edirik. Nə də dəyişsə əsas dəyişməyən bir şey var ki hər səhər saat 10-da səhər mərkəzi Xəzərdə başlayır. Buyur. Sabahınız xeyir olsun. Bugün 8 mart Beynəlxalq Qadınlar Bayramıdır, Qadınlar Günüdür. Bütün qadınların, bütün xanımların, anaların, bacıların, körpə qızlarımızın belə bayramınız mübarək olsun. Hər zaman üzünüz gülsün. Biz xanımlara sevmək, sevilmək çox yaraşır. Odur ki, nəinki 8 martda 365 gün hər zaman seviləsiz, güləsiz, belə deyim. Nə oldu, niyə baxırsan? Yo, gözləyirəm ki, sən nə vaxta qədər mənim sözlərim deyəcəksən. Mən də səni təbrik edirəm. Bayramın mübarək olsun. Sənin timsalında bütün bizə baxan, baxmayan xanımları hamınızı təbrik edirəm. Üzünüz həmişə gülsün. Həmişə gülsün. Amma xoşbəxtlikdən gülsün. Ürəklər də gülsün. Təkcə bu üzdə olan təbəssüm deyil də qəlbləri də gülsün. Mən etiraz eləmirəm. Deməli, bugün bizim 5 xanım qonağımız var. Azərbaycanın sevilən, baxılan kanallarının aparıcı simalarını çağırmışıq. Hamısını dəvət eləmişik. Amma bir nəfər də bizim bəy, centilmen müğənni deyirlər də, ona bizim show biznesimizdə sevilən xanımların, bəylərin, təbii ki, hamının, uşaqdan böyük hamının, amma ən çox da xanımların sevdiyi bir müğənni çağıracaq. Səhvət bilirsiniz kimdən gedir? Namik Qaraçıxırlını dəvət eləyirik. Sabahın xeyr olsun, Namik. Xoş gəlmişsən. Hoş geldin ömrüme, benim sevgilim. Bu sözü hiç zaman demeyip dedim. Yollardan çekiler, daha bu gözler seni görmek için, seni görmek için özünü gözler. Hoş geldin ömrüme, benim sevgilim. Bu sözü hiç zaman demeyip dedim. Yollardan çekiler daha bu gözler. Seni görmek için, seni görmek için özünü gözler. Seni görmek için, seni görmek için özünü gözler. Hiç bilirsen neyim sen, benim göz bebeğim sen. Hiç bilirsen neyim sen, benim göz bebeğim sen. Sen beni, sen, sen beni, sen nefesim sen. Ölünce,
nefesim sen. Ölünce, ölünce besim sen. Sen benim, sen benim nefesim sen. Təşəkkürlər, sabahın xeyir olsun. Amir, xoş gəlmisən. Mən xahiş edəcəm, sən bax burdan əyləşəsən. Çünki ora xanımlarındır. Ora, indi birazdan bilsən nə qədər xanım gələcək. Xanımların gücü burada bilinir də. Gəlməmiş artıq yerlərə hazırdır. İlk növbədən Amir, təşəkkür eləmək istəyirəm ki, bu çətin gündə bu məsuliyyəti mənimlə bölüşürsən. Aha, çox çətindir. Çox çətindir. Və ilk dəfədir ki, bölüşürəm. Doğrudan. Bu məsuliyyəti bölüşürəm. Bəs axı sən bilirsən ki, xanımların sənə olan bir tamamilə fərqli bir münasibəti var. O məsuliyyəti də hiss eləyirsən. Ola bilər. Ola bilər. Ola bilər. Təvzəkarlıq eləyirsən. Ola bilər. Sağ olun, soludur. Hər halda mən bütün xanımları təbrik edirəm bu bayram münasibətilə. Çox sağ olun. Mən öz üzərimi götürə bilərəm. Rahat, rahat. Elə sən götürə bilərsən. Hələ ki sən götürə bilərsən. Bəli, bizim həyatımızın önəmi, həyatımızın ən dəyərli varlıqlardır xanımlar. Onlarsız bizim bir günümüz olmasın. Bu söz hər dəfə səslənir. Şablona bənzəyir, amma həqiqətdə də belədir doğrudan. Xanımlar olan yer həmişə belə deyək, daha əlvan olur. Mən hər zaman deyirəm ki, məsəl gətirirəm ki, mənim toyum kişi toy olub, xanım olmayıb, toyda xanımlar olmayıb. Buna görə də sönük keçib toyum, yəni o qədər də maraqlı keçib. Təsəvvür eləmək olar. Etiraf edirəm. Yəni xanımlar olan məclis də hər zaman tamam başqa cür görsənir. Allah sizi var eləsin, bayramınız mübarək olsun. Onda gəl elə indi bizim də məclisimizin rahat keçməsi üçün, əlvan olması üçün xanımları dəvət edir. Bəlkə birinci, bir iki sual, bir Namiq bəy, bir sorğu sual atacaq. Sualım varsa buyur, ver. Suallarım var axı ürəyimdə. Var, ver. İndi biz birazdan bir sorğu, sujet izləyəcəyik ki, məşhurlar arasında bizim Anar əməkdaşımız çox sağ olsun, belə bir sual cavab edib ki, siz kimə hədiyə almışsınız və yaxud da kimdən hədiyə alırsınız deyə. Burada bizim Namiq Qaraçuxurlu kimi bir qonağımız var, ondan soruşmasaq olmaz axı. Bugün 8 martdır. Neçə adama hədiyə almışsınız? Xanıma. Evdən başlayırıq. Əlbəttə ki. İki xanım var mənim evimdə. Onlardan başlayırıq. Hətta bir işçimiz də var. Üç xanım var belə deyək. Oradan başlayıram, sonra yavaş-yavaş indi buradan da çıxıb gedəcəyik görək. Ən çox 8 martdan nə alırsınız? Mən hədiyə almaqla bağlı problemlərim var. Məncə bütün bəylərdə o problemlər var. Biz biraz tanımış adamlarda daha çətindir. Çünki biz mağazaya gedə bilmirik, çox yerə gedə bilmirik ki, gedək, nəsə seçim eləyə bilək. Ancaq internetdə nəsə qurdalanacaqsan, nəsə tapacaqsan. Gül və ətir deyil ki. Ən salamatı güldür. Gül və ətir. Məncə bu bütün bəylərin xilas olma yoludur. Amma məndə bir xasiyyət var. Mən həmişə qarşı tərəfdən soruşuram ki, ürəyin nə istəyir? Öncədən maraqlanıram, görüm nə istəyir, məsələn. Məncə ən düzgünü də. Başa düşülür ki, məsələn, bu çanta istəyir tutalım. O zaman artıq çanta alınır. Bir də bəylər təzə yolunu tapıblar bu işin. Son bir neçə pulunu verirlər. Ged özün nə istəyirsən onu al. Nə qədər düzgündür. Düzgün deyil. Heç bizə onu deyil. Əziyyət çəkmir axı. Amma hədiyənin nə almağın, öyrənməyin bir üsulu da var. Çox maraqlıdır. Nədir o? Xanıma deyirsən ki, ən bildin sənə nə almışam. O birinci nədirsə, deyirsən ki, ondan almışam, birazdan verəcəm sənə. Özü deyir nə istəyir. Amma onu görə efirdən deməyəkdir. Buyurun, deyək, qonaqlarımız zəhmət olmasa. Ay, Namiq, gəl bu cəfanı bir yerdə çəkək biz. Niyə cəfa olur? Xoş cəfadır, da yəqin ki. Səfa demək istəyirdi. Səfa demək istəyirdi, çaşdı. Söz adamına, söz xiridari ilə belə sözlər demək çox çətindir. Bütün dost və qardaş kanallarda nə qədər gözəl xanımlar varsam, onların hamısını çalışdığı bura yığmağa, amma başa düşdük ki, bizim studiyamız buna çatmayacaq. Ona görə hər kanaldan bir nəfəri dəvət elədik. İlk növbədə İctimai Televiziyadan Könül Arif qızını dəvət edirik. Sabahın xeyir olsun Könül, xoş gəlmişsən. Müzik
sabahın xeyir olsun, bayram mübarək. Çox təşəkkür edirəm Tural, minnətdaram sizə də, Aysel xanım sizə də, Namiqi görmək çox xoşdur. Və ekran başında əyləşən, bizi izləyən bütün xanımları ürəkdən təbrik edirəm. Gülgünü təbrik edirəm, ananı təbrik edirəm, Aysel xanımın bütün doğma xanımlarını, o cümlədən Namiqin. Və mənim anam başda olmaqla bütün xanımlarımız. Bizdə bir dənə Fəray da var balaca. Bilirəm, bilirəm. Gülgün, anan və qızın. Bəli. Çox sağ ol. Təşəkkür edirəm. Mən buyurun. Də sizin ailənizdə olan bütün xanımları təbrik eləmək istəyirəm. Eləyirəm də. Çox sağ ol. Gözləntilər. 8 martdan nə gözləyirsən? Yalnız aydın səma, firavanlıq, sağlamlıq. Valla gündə hər gün o qədər hadisələr, qəribə-qəribə hadisələr ətrafımıza baş verir ki, deyirsən ki, hər açılan sabaha, sağlam sabaha şükür edirsən. Ona görə də mən hesab edirəm ki, ən gözəl hədiyə Allahın bizə verdiyi can sağlığıdır və sağlam, rahat həyat bu. Bugün artıq hədiyə almağa başlamışsınız? Almışam artıq. Mən öz xanımlarım, dostlarım, əhatəmdə olan insan, doğma insanların hədiyəsini almışam. Bizim biz xanımlar ən çox elə xanımlardan hədiyə alırıq 8 manat. Yo, niyə? Bizim verilişimizin irəliləyən dəqiqələrində biz Namiqlə bir yerdə xanımlarınızın hamısını hədiyə verəcəyik. Ay, nə gözəl. Demək, hədiyə ilə gedəcəyik. Biz burada daxil olanda şirkətə biz sənə hədiyəni təqdim edədik. Tədbirlisiniz. Aferin. İstəyirəm növbəti qonağımızı dəvət edəyim. Dövlət televiziyamızdan Xədicə Sənan qızı. Bugün bizim qonağımızdır. Sabahın xeyr olsun Xədicə, xoş gəlmişsən. Ay, təşəkkür edirəm, çox sağ olun. Nə xoşdur sizi hamınızı bir arada görmək. Dəyərli izləyicilərimi sizi də salamlayıram. Aysel xanım, sizi də təbrik edirəm. Çox sağ olun. Xeyirli uğurlu olsun. Afaqı buradan salamlayıram. Onu da təbrik etmək istəyirəm. Əslində, əzizim könül ürəyimdən keçən bütün sözləri söylədi. Bütün xanımlarımızı təbrik etmək istəyirəm. Çünki Azərbaycan qadını olmaq çox çətindir. Bilirsiniz, çinlərimizin üzərində çox böyük bir məsuliyyət düşür. Çünki Azərbaycan qadını, Azərbaycan xanımı dünyaya örnək bir xanımdır. Odur ki, əziz xanımlar, bayramımız mübarək olsun. Təkcə bugün deyil, hər gün bizim üçün bayramdır. Çünki qadın əgər xoşbəxt isə, onun çevrəsi də həmişə xoşbəxt olur. Xoş gördük. Əlbəttə, həqiqətən elədir, bir evdə də elədir. Əgər xoşbəxt bir ailə istəyirsən, o evin xanımını xoşbəxt eləmək lazımdır. Onlar xoşbəxtsə, ətrafındakı hər kəs xoşbəxt olur. Bugün sizin işiniz çox çətin olacaq. Siz nə üçün? Çünki aparıcıları dəvət etmişsiniz. Əksinə mən düşünürəm, əksinə rahat olacaq bizim işimiz. Təşəkkür aparıcılardır, rahat aparıcılardır. Biz alışmışıq ki, adəti üzrə biz sualları ünvanlayaq, biz danışaq. Amma bugün özümüz qonaq qismindəyik. Bizim sual verməyiniz üçün qonağımız da var. Yəni, suallarınızı Namiq bəyə də yönləndirə bilərsiniz. Biz Namiq bəyə yəqin ki, dinləyərik ən çox. Ona gəlib çatacaq. Mən istəyirəm bütün qonaqlarımız dəvət edəyim. Növbəti qonağımız ATV kanalından Günay Firidin qızı. Sabahın xeyir olsun Günay, xoş gəlmişsən. Çox sağ olun, təşəkkür edirəm dəvətiniz üçün. Bütün xanımları təbrik edirəm. Özəl bir təbrikim olmayacaq, çünki televiziyanın nəhəng xanımları elə gözəl təbrikləri ünvanladılar ki, mən də sizə qoşuluram. Aysel xanım, sizə təbrik edirəm. Çox sağ olun. Afaqı da salamlayıram, tezliklə sağ olsun və aramıza qatılın. İnşallah, tez bir zamanda. Sizin gözləntiləriniz günəy. Valla, məni tanıyanlar bilir ki, heç vaxt maddiyyat mənim üçün önəmli olmayıb. Mənəvi dəyərlər hər zaman mənim üçün üstün olub. Quru bir təbrik belə mənim üçün dəyərlidir. Heç tanımadığım insanların təbrik edirəm deməyi mənim üçün dəyərlidir. Amma bircə o hazır mesajları göndərməsindən onda çox əsəb keçirdirəm və cavab yazmıram həmin insanlara. Yəni, öz əlləri ilə təbrik edirəm sözünü yazanda belə daha dəyərli gəlir. İnan ki, o xəttdən belə insanı tanımaq olur da, səmimiyyətinə bilmək olur. Kimsə yazsa ki, təbrik edirəm sizi, bu mənim üçün çox dəyərlidir. Yetər ki, özü yazsın. Yəni, hazır mesaj olmasın. Şablon göndərənlərin qulağına da. Bəli, səhər açılandan bunu dedi, axşama doğru məncə mesajlar kəsiləcək. Ən ağır təbrikdə məncə o sizə mesaj gəlir, şablon mesajdır, üstündə forward yazılıb, yəni kimdənsə Əslində, bizim suallarımız çoxdur, amma qonaqlarımız tam əyləşsin. Çünki bir xanımları bir qəşəng sorğu-sual eləmək istəyirik. Bəylər də təbii ki, ayrıca. Tural, məncə mən suallarıma sən də cavab verməyini istəyərəm ki, sən də bir bəy olaraq fikirlərimi bildirəsən. Biz bu haqda danışarıq. Danışarıq. ARB kanalından Zümrüd Bədalvanı dəvət edirəm. Zümrüd, xoş gəlmişsən, sabahın xeyir olsun.
Ne güzel. Hoş gördük. Ben özüm de mertel kavramı oldum. Necəsiz? Siz biz yaxşıyıq. Hoş gördük. Senin bayramın mübarək. Təşəkkür edirəm. Bütün xanımların bayramı mübarək. Qadınların hər gün bayramı da onsuz da. Hər dəqiqə bayramları da, hər saniyə bizim bayramımızdır. Ona görə də xahiş edirəm. Bir gün yox, hər gün bizi təbrik edin. Ama yüreğden. Ama yüreğden. Yılın 26'sı. Yılın 26'sı. Bence Naimi Bey 26 yılında da çağıraq, dəvət edə bir bey qonaqlarımızdan deyək. Arada soruşacağım, yadına gəlmişim. Bu kadar fasiləyə hiç ehtiyacı yoktur Tural aslında. Yani eğer bir kadın xoşbəxt isə, onun çevresi de xoşbəxtdir Naimi. Deməli, her gün eğer bize o bayramı bu havanı hiss etdirən əks cinsi nümayəndələri varsa, deməli istər-istəməz sizin də bayramınız olur. Sənə lazım idi bu. Deyirəm Tura, onsuz da qadınlara söz çatdırmaq olmur. Əgər bu xanım bir aparıcıdırsa. Yox, əstağfurullah, o anlamda demədim. Yəni biraz çətindir burada bəylər. Dostcasına mən. Hansısa bir məqamda mən də əyləşəcəm Namiqlə belə qonaq kimi burada. Biz bizim bir qonağımız da var, indi birazdan çatacaq. Gözləyirik, səbirsizliklə gözləyirik. Və gəlin onda keçək bizim suallarımıza. Hə, bəlkə deyirəm... gözəl xanım martın 8-i sizin hər birinizə belə bir sual var ki, xanım aparıcı olmaq çətindir. Aysel sənə də aiddir bu artıq. Mən də təzəyəm də, hələ ki çətin deyil. Birazdan bilmirəm necə olacaq, hələ ki. Hələ o bəlkə boşa düşməmişəm. Hələ düşməmişəm. Baxın, bir-bir sizdən başlayalım. Zümrüt, xanım aparıcı olmaq çətindir, yoxsa kişi aparıcı? Çətindir, xanım aparıcı olmaq çətindir. Nə də onun çətinlikləri? Çətinlikləri çoxdur. Xanım aparıcının, məsəl üçün, özəl və normal həyatı demək olar ki, yoxdur. Xanım aparıcı hər şeydə nümunəvi olmalıdır, hərdən həddini aşmamalıdır hər şeydə. Yəni, istədiyin vaxt, istədiyin yerdə özün kimi ola bilmirsən. Qəbul edin. Yəni, ancaq biraz qəliz məsələdir. Məncə, məsuliyyətlidir. Hər zaman formada olmalısan. Nə? Ətraf insanlar səni hər zaman efirdə gördüyü kimi görmək istəyirlər. Bir gün səliqəsiz çıxa bilmərsən. Hər zaman yəni, özünə baxmalısan, baxımlı olmalısan bu baxımdan. Yəni, bəy elədir ki, bir kostyumu da giyinib əyninə, məsələn, efirə çıxa bilir də, düzdür? Saçını darasa saçın kifayət eləyir. Amma da xanımlar fərqlidir. Daha yəni, zaman tələb eləyir xanımların özünə baxmağı üçün, salonda zaman keçirmələri üçün. Könül. Mən əgər ki, aparıcının cinsi olmur da, yəni istər qadın, istər kişi bu məsuliyyətli peşədir. Hər ikisi üçün eyni dərəcədə necə deyim, hazırlıqlı olmaq, sonra normada olmaq, formada olmaq çox vacibdir. Qadınlarda bir qədər buna çox vaxt gedir. Bizim makyaj, saç və s. məsələlərimiz var. Ona vaxt itirməyimə çox heyfslənirəm həmişə. Bu mənim üçün ən bəlkətli məsələ. Mən məsələdə qibdə edirəm kişilərə ki, onlar üçün heç nədir. Kostyumu geydin, saçı da aradı gəldi və s. Amma bizdə belə deyil. Təəssüf ki, amma mənə elə gəlir ki, bunu da heç peşəyə də bölmək. Mənə elə gəlir ki, qadın həkimin də məsuliyyəti böyükdür, qadın müəllimə də çox böyük iş görür. Qadın pilotlar var. Təsəvvür edin onların peşələrini. Bəlkə də qadın neftçilər də yəqin ki var. Mən hesab edirəm ki, evdar qadınlar, onların işi ən çətindir. Evdar qadının bəli elə vəzifəsi işi ən çətindir. Bəlkə biz heç onlarla müqayisəyə gəlmərik. Buyurun Xədicə xanım. Mən isə düşünürəm ki, əgər bir aparıcı xanım sevdiyi sahədə çalışırsa, sevdiyi verilişi aparırsa, onun üçün çətin deyil. Çünki biz digər həmkarlarım kimi söylədilər ki, qadının işi daha ağırdır, çünki baxımlıdırlar. Amma əslinə baxanda Azərbaycan xanımı hər zaman baxımlıdır. İstər evdar xanım olsun, yəqin ki, fikir verirsiniz də, harasa bir tədbirə gedəndə o qədər gözəl xanım görürsən ki, bir arada insan özü belə həyəcan hissi keçirdir ki, yəni, bir bənzəri olmasın, geyimlərimiz bir-birimizə bənzəməsin, amma əlbəttə ki, bizim sahəmiz biraz daha məsuliyyət tələb edir və informasiya da olur. Duyğusal tərəfdən də çətindir. Məsəl üçün, kişi elə olur ki, çox duyğusunu içində, məsələn, ört-bastır eləyə bilir. Amma indi siz xanım aparıcı düşünün, bu 100% hamımızın başına gəlib. Çox duyğusal, romantik bir vəziyyətdə, hansısa bir problemi qəbul edib, onu həll etmək aşamasında sən canlı efirə çıxırsan və sən gülümsəməlisən. Təbii ki, bu da işimizi seviriksə, onsuz da o səhnə bizi həm gülümsədir, həm də xoşbəxt edir, həm də ağladır. Sizin dediklərinizin hamısının bir cümlə ilə Aysələ səhər məsləhətləri rubrikası adlandırmaq olardı. Təzə başlayan bir aparıcıya məsləhətlərini səsləndirdi. Məs, əslində, hamısının fikrinə qatıldım. Düzdür, mən təzəyim. Radio aparıcısı olaraq var idim, amma efirdə təzəyəm. Bəli, bəli, var. Amma tam mənasılı razıyam. Mən bu suala iki yönümdən baxardım. Həm xanım aparıcı olmaq
bir müsbət tərəfi çoxdur. Çünki tez tanına bilirsən, tez sevilə bilirsən və dediyin sözlər də tez çatır izləyicilərimizə. Amma mənfisi də odur ki, tez də gözə batırsan. Mənfin də tez gözə batır. Bu geyim baxımından da ola bilər, bu danışıq, ədəb, ərkan, bunlar biraz tez tərəzinin gözünə qoyulur. Bəli, anında. Bəli. Mən də bu sualı... Çox sağ ol. Hər zaman... Çox sağ ol. İndi mən bu sualı bəy tərəflərinə yönləndirə bilərəm də, düzdür. Mən indi səndən soruşum, Tural. Gəlin Amikdən başlayıq. Aparıcı söhbətini dedim, bağlayayım. Sonra müğənilər, biraz show business dərin dəryadır. Ora girdiksə çıxa bilmirik, ona görə. Kişi aparıcı olmaq asandı, yoxsa xanım? Mən heç vaxtı xanım aparıcı olmamışam, ona görə müqayisə edəyəm. Biz də bəy aparıcı olmamışıq, amma fikrimiz... Ona görə onu müqayisə edə bilməyəcəm, amma kişi xeylağı olaraq aparıcı olmaq məncə daha rahatdır, amma çətindir. Çünki xanım öz gözəlliyinlə örtbastır eləyə bilər hər bir sözünü. Kişi amma düşünüb, götür-qoy eləyib, seçib və düzgün fikir səsləndirməlidir ki, o da düzgün və rahat qəbul olunsun. Əslində düzdür, kişilər daha çox qısa konkretlilik lazımdır, amma biz göz qaşla, arada bir aktrisalıqla falan çox şey ötürə bilirik. Bu verilişi baxanda, Turalın çox yaxşı belə iti zarafatları var. Yəni, Turalı mən illərdə tanıdım. Turalın illərdə iti zarafatları var. Yəni, bax, bu məsələdə bir addımda öndəsən. Zarafat eləmək də? Ümumiyyətlə, yəni aparıcılıqda. Yerində zarafatlarında. Yox, ona hər kəsdə o xüsusiyyət yoxdur. Zarafatı elə insan edər ki, yersiz olar. Ümumiyyətlə, gözdən düşər. Amma elə iti bir zarafatı olar ki, bir söz yetər. Mən bunu özümə 8 martda bir kompliment kimi qəbul edirəm. İndi Namiq bəy, show biznes demeyim, sənət aləmində xanım müğənni olmaq asandı yoxsa bəy? O baxır sənətçinin, aparıcının imicinə də elə bəy sənətçi var ki, onun üçün çox asandı. Yəni, belə deyək, onun imici elədir ki, onun üçün nə desələr, nə fikirləşsələr, onun üçün fərq eləməz. Amma elə kişi ifaçılar var ki, onlar özlərini qoruyurlar müəyyən. Həm işləri yaxşı getməlidir, həm o xarakterlərin qorumadılar, çox çətindir. Hətta aparıcıların içində elə kişi aparıcılar var ki, mən elə bilirəm, qadından daha çox bəzənirlər. Sizin dirsi çox... Elə kişi aparıcılar var ki, saatlarla salonda, yəni belə şeylər var, ağlımız Turala gedməsin, durdu. Ona görə insan... Sən üçün də bayramda, Turalım. Xarakterin var. Gözəl insanın etrafında. Bayaqdan elə komplimentlər ünvan var. İnsanın imicindən çox şahsıdır, xarakterindən çox şahsıdır, ona görə... Belə deyəlim, cinsə bölmürəm, xarakterə bölmürəm. Düzdür. Çünki müğənilər üçün xanım müğənini olmaq məncə daha tez populyarlaşmağa aparan bir... Xanımsansa artıq bir plus qabaqdasan. Amma bəylərdə və əsasən də Namiq bəy kimi özünüz demişkən, o üslubu, o ciddiyyəti qoruyub saxlamaq və həm də məşhurlaşmaq biraz çətindir, amma... Amma yenə də xanımlar üçün çox çətindir. İkisi bir arada olanı nə gözəl. Hazırlaşmaq məsələsi oradan da çox çətindir. 2 saat salonda. Tək hazırlaşmaq deyildir. Yəni, burada başqa nüanslar da var ki, nə bilim... O baxır adamın fərasətinə, deyərdim. Sənin dediyimi mən anladım, amma o da düzgün bir fikir deyil. Çünki xanımları çox yerdə hərdən çox çətin olur. Onu deyir. Yəni, kişi olub çox şey örtbastır eləmək olur, kişi olub daha belə sinəvi qabağa verə-verə hansısa bir işin öhdəsindən gələ bilirsən. Amma xanımlar çox şeydə çəkinirlər. Baxış var, kim necə baxır var. Kim, hansı gözlə baxır. Ümumiyyətlə, mənə elə gəlir ki, patriarxal mühitlərdə, cəmiyyətlərdə qadın üçün istənilən sferada çətin olur. Onlar bir adım bəlkə də geridə qala bilirlər bu məsələdə. Və razılaşın ki, bu çətinliyin bir tərəfi də sosial şəbəkələrin mövcudluğudur. Sosial şəbəkələrlə ümumiyyətlə müqayisəyə gəlsək, çox dərdlərimiz açılardır. Ənənəvi mediadan sosial media çox-çox öndədir, gəlin nəzərə alaq. Bir də o məşhurlaşmaq məsələsinə gələndə mənə elə gəlir ki, heç bugün televiziyada aparıcı olmayaraq da sən məşhurlaşa bilərsən. Çox asılı. Onun üçün sosial medialar çox gözəl platformadır. Yəni biz izləyirik nə qədər fərqli-fərqli sahələrin insanları, xanımları populyardırlar, amma heç aparıcı da deyillər axı. Populyardırlar. Ətrafının indiki mühitdən götürsək, edin ki, kütləsi, onu izləyən followerlərin sayına kütləyən kütləsi. Amma nə iş görürlər? Amma bunun başqa bir tərəfi də var ki, küçəyə çıxanda o tanınmaq, bir çox bloggerləri küçədə tanımırlar. Amma illəri də var ki, həqiqətən də çox tanınır Turaq. Yəni, bəzən baxırsan ki, bəlkə də bir tərəfdən yaxşıdır. İndi baxır ki, o
səhifəni idarə etməsi və yaxud da ki, məqsədi nədir? Amma razıyam mən Turalına ki, həqiqətən televiziyanın verdiyi o sözü tapsam yaxşı olar. İmkanları İmkan. Sosial media çox zaman verməyə bilər. Bəli. Məsəl üçün, bax, bu dəqiqə burada əyləşən aparıcılar, elə içi Tural qarışıq. Bizim hamımız sosial şəbəkə olmayan dövrdə televiziyadan məşhurlaşan adamlarıq. Ona görə də şəhərdə nənələrdən tutmuş, artıq o nəticələrə qarışmış nə qədər insan varsa bizi doğrudan da ürəyinə belə basır, bağrına öpür, qucaqlayır. Sosial şəbəkələrdə həddindən artıq məşhur olan insanlar var ki, televiziyalara ödənişli çıxırlar. Bəli. Yəni bu baxımdan televiziyanın verdiyi effekt tamamilə başqa bir şey deyim sizə. Ödənişli çıxmağa qoyaq bir qırağa. Sosial şəbəkələrdə tanınmış insanlar televiziya biz qonaq çağıranda biz rəqəmləri sonra görürük. Tamaşaçılar onları o qədər də çox sevmirlər. Bəli, bəli, tanınmaq ayrı, sevmək. Biz o etapı da keçdik. Onlarda amma rəqəmlər fərqli olur. Tamamilə fərqli. Orada məsələn makinası ola bilər. Yox, burada ola bilər. Yəni istəmirəm mən ona inanım ki, orada makinası var. İstər müğənnisi, istər də bloqerləri. Biz məsələn reyting baxımından bir dövr bizə belə bir təlimat qoyuldu ki, reytinglər üçün bloqerlər və məşhur simaları çağırın, içi müğənnilər qarışıq və inandırım sizi bir ay boyunca. Ən yanlış qərar idi. Onlar yəni reyting vermədilər, qətiyyən vermədilər. Reytinglə əlavə artıq elə adamlar televiziyalara ayaq açdı ki, normal adamlar qaçmaqlar. Keçdik tamamilə. Tamamilə başqa. 8 martdır bugün. Bugün 8 martdır. Dərdləşir idi. Allah bir haçan görüşəcək. Bir də nə vaxt belə bu heyətdə biz toplaşacaq. Həqiqətən çox maraqlıdır. Azərbaycan televiziyası, İctimai televiziya, Azad Azərbaycan və ARB kanal. Bunlar, yəni, nə zaman görürsən bu kanalların simaları, bir də bir araya gəlib, bir verilişdə eləşəcəyir. Və çox maraqlıdır ki, hamımızın da yolu eyni vaxtda, eyni əslində, yəni, telekanaldan keçərək püxtələşib soran yayılıblar. Onların hamısından mən istəyirəm danışarıq bir-bir ki, aparıcılarımız hansı yolu keçiblər, hansı kanallarda çalışıblar. Can, Xədicə, onu görə biz çox şey danışalım. Bir süjetimizi bəlkəmiz deyək. Süjetimizi mən təklif edirəm ki, növbəti qonağımızı dəvət edib bir yerdə izləyək. Bizim Xəzər televiziyasından Nigar Mahmudova sabahın xeyr olsun, Nigar. Xoş gəlmisən. Buyur. Sabahın xeyr olsun. Ba, həm demirəm, qızların bayramı mübarək olsun. Nə gözəl. Biz Namiqdən bugün artıq öyrəşmişik. Nəsə belə bilsən, biraz kənarda qalmıram. Belə səhvlər eləmişəm. Bu dəfə əvvəldən gəldə dedim ki, ba, həm sözünü istifadə eləmirik. Eləmirik. 8 martda bunu edirik amma biz səhvən. Sizə də bayramdır. Hədə sizin bayramınızsa biz də rahatıq. Nigar, mən bütün həmkarlarımıza sual verdim. Sənin bu 8 martdan gözləntin nədir? Bu 8 martdan gözləntim. Ümumiyyətlə, ölkəmiz üçün gözləntim əlbəttə ki, əminəmanlıqdır. Qadınlara da xoşbəxtlik, qadın səadət. Qısaca belə bu qədər. Biz bu sualla məşhurlarımıza müraciət elədik ki, siz 8 martda hansı hədiyəni gözləyirsiniz? Çox maraqlı cavablar var. Maraqlı cavablar var. Təklif edirəm ki, ona bir yerdə baxaq. Buyurun. Məsəl üçün, ayın 9-u, 9-u martda da bacımın doğum günüdür. Sökülmüşəm, 13-ü özümlə, 14-ü qardaşımın ad günü. Bu nədir belə? Hamısı martda doğulub deyə, amma sevirəm, mən verəcəm hədiyələr. İnandırım sizi, 7-si olanda biz artıq o 8-inin ağrısını yaşamağa başlayırıq. Hay Allah, mən kimə nə alım? Ona bunu alsaq, orbusuna bayaq, yaxşı evə bunu alsaq, mənəm iş yoldaşına bunu alsaq, ancaq alsaq problem olsun da bizdə. O 9-un elə bil ki, nəhayət, bu sınaqdan da bir təbzür çıxdıq. Amma bu ilə anam istəməyəcək, anamın ad günü elə fevralda olub, anam məndən qızı saat istəmişdik, onun arzusunu yerinə edib, ad günü də verdim. Arvatdan qoxan bir kişi kimi bu sözü o qədər ürəkdən deyirəm ki, ona qədər də tanınması bizim büyücümüz olmaz. Ailəyət qurmayanda onu da gördük ki, bizə gələn hədiyə nə olurdu? Corab olurdu, ya bir çaşqa olurdu, üstünə şəkil rəqil. Amma biz nədənsə bağlı hədiyə alırdı bu çöşkü. İndi o da yığışdırıldı, bir çaşqa da verən yoxdur, evlənəcək corab da yoxdur. 8 martda Xəyalə xanım hamudan hədiyə gözləyir. Umduğu, ummadığı, gözlədiyi, gözləmədiyi. Hamudan gözləyirəm. TikTokdan hədiyə gözləyirsiniz əsas? Hə, TikTokdan da şiir gözləyirəm.
həyat yoldaşınıza hədiyə gözləyirsiniz? O birinci ondan gözləyirəm. O, o ayın 7-sindən 8-inə keçən 12 tamamda gözləyirəm. 8-i də belə hamıda. Telefon. Hədiyə gözləyəcəyim bir bəy yoxdur, amma ola bilər ki, sevənlərimdən kimsə göndərər. 9 martda birinci onu deyim ki, birinci spisok qoyacaqlar qabağıma. Uşaqların müəllimləri var. Mənim bir anamdır, yoldaşımdır, balalarımdır, bir də bacımdır. Yəni, çoxdurlar biraz bizə. İndi görək də. Necə çatdıracaqsan? Əsas adamlara çatdıracağım Allahın köməkliyi ilə. Çatdırmayanlar da gəri inciməsinlər. Uşaqlar məktəbə gedindən sonra müəllimlər çoxaldı. Vallahi mən ən böyük hədiyələri elə özüm-özümə vermişəm həmişə. Uşaqlıq arzum var idi, Disneyland-ə getməyi aldım, biletimi aldım, gedəcəm. Anamı təbrik edəcəm, xanımımı təbrik edəcəm, bacımı təbrik edəcəm, qardaşımın yoldaşını təbrik edəcəm və belə-belə yavaş-yavaş üzü o tərəfə. Lətfə xanım 8 martda kimdən hədiyə gözləyir? Ailəmdən hədiyə gözləyirəm. Bəs Lətfə xanım 8 martda kimə nə hədiyə edəcək? Qardaşımın qızının artıq hədiyəsini almışam, saatdır. Onu çox bilirəm ki, istədiyi bir saatdır, onu aldım. Anamı çox özəl bir yerə aparacam, baxımla əlaqədar. Nənəmin hədiyəsini hələ də düşünürəm, çünki ən çətin hədiyə mənim üçün nənəm üçün alınan hədiyədir. Çünki o qadını heç bir şeylə təəccübləndirmək mümkün deyil. Çünki özü hər zaman belə hər kəsə hədiyə verməyi sevən bir qadındır. Ona görə orada biraz çətinlik çəkirəm. Bir üçü də məndədir, evdədir, dərk götürüb mənim. Nə hədiyə edəcəksən? Mən adətən hədiyə almağı sevmirəm. Mən çalışacağım ki, onun pulunu verim ki, özü nəsisə alar da. Birdən alaram, xoşuna gəlir, məzindi, xətrimə dəyinməsin, deyər ki, yaxşıdır, pisdir. Onun görə dəmişə çalışacağım ki, pulunu verim. Əslində, heç kimdən hədiyə gözləmirəm, çünki gözləyənə heç nə gəlmir. Nə hədiyə istəyirsiniz? Güllər məncə, istəyirəm, yox, mən gülləri çox sevirəm. Mənim bu gözəl sözlərim, duam, inşallah ki, olarsın bir hədiyə. Allah can sağlığı versin. Yəni, indi qismət olarsa, hədiyə də eləyərəm. Hədiyə almamışsınız hələ? Yox, hələ almamışam, yalan nə deyim. Siz nə düşünürsünüz, nə hədiyə almağı düşünürsünüz? İndi o baxır həmin məqamına da, indi inşallah, həm də cibimizi, büdcəmizə, işimizin yaxşı olmasına. Təşəkkür edirik həmkarımız Anara bu sorğuya görə, məşhurlarımızdan fikirlərini eşitdiyinə görə və bizə təqdim elədiyinə görə. Və biz reklamlara keçməmişdən əvvəl, Namik. Başa düşürəm ki, çox çətindir bu qədər gözəl xanımın arasında çıxış eləmək, amma biz sən səhniyə dəvət edirik. Bu gecə onun gözlərinin xəyalına gəlim, gedim, darıxıram, heç olmasa bir üzünü görüm, gedim. Ayrı düşüb yollarımız, bəlkə biz başa düşmürük, görüşür xəyallarımız. Neçə vaxtı görüşmürük, ayrı düşüb yollarımız, bəlkə biz başa düşmürük, görüşür xəyallarımız. Nə iki deyə bilməsək, ruhumuz danışar bizim, bir-birin görə bilməsək, ruhumuz qarışar bizim. Bir arzu tut, bu gecə yum gözlərini, xəyalına gəlim, gəlim, darıxıram heç olmasa bir özünü görüm, gəlim. Alacağım bu canınıza, onu sənə verim, gəlim. Sən rahat özümünü sür, mən də rahatını, gəlim. Elinə kimsə al çəkər, qorxuram ayrılanlara, hamı bizim sal çəkər. Bir gün əgər mən olmasam, elinə kimsə al çəkər, qorxuram ayrılanlara, hamı bizim sal çəkər. Geri dönmədin qovuşa, biraz insafa gəlmədin, axı demişdin bir olar, sözünü tuta bilmədin. Bir arzu tut, bu gecə yum gözlərini, xəyalına gəlim, gedim. Darıxıram heç olmasa bir üzünü görüm, gedim. Alacağın bu canı sən, onu sənə verim, gedim. Sən rahat özümünü sür, mən də rahat ölüm, gedim.
benim gelin. Darxıram heç olmasa bir üzünü gör gelin. Alacağın bu canı sen, onu sana verin gelin. Sen rahat özümünü sür, ben de rahat ölüm gelin. Bu gece yum gözlerini, hayalına gelin gelin. Darxıram heç olmasa bir üzünü görüm gelin. Alacağın bu canı sen, onu sana verin gelin. Sen rahat özümünü sür, ben de rahat ölüm gelin. Təşəkkür edirəm Ərvən. Çox sağ olun. Çox sağ olun ki, gəldiniz. Bizim gözəl xanımlarımızı təbrik elədiniz. Mahnı ilə və sözlə də. Sağ olun, təşəkkür edirik. Biz də Mərbənd qrupu adından Beynəlxalq Qadınlar Günü münasibəti ilə burada oturan xanımlarımızı da təbrik edirik. Bütün Azərbaycan xanımlarını təbrik edirik. Yəni bizim əlimizdən gələn yəni musiqidir. O da yəni çok güzel oldu. Teşekkür ederim. Teşekkür ederim. Bayram havası herhalde. Bayram çok sağ olun. Parça okumada da başarılar. Hayırlı olsun. Hala, bəli. Yenilikler etmek lazım. Teşekkürler. Ve hörmətli ve sevimli hanımlar, biz devam edirik. Fanfarlardan sonra deyirsən ciddi söhbət başlayacak. Yox, yox əslində. Belə bir bayramdır ki, burada nə qədər ciddi olsaq da üzümüzdə təbəssüm olacaq. Sözsüz. Əvvəl edilirdim, 8 Mart anaların bayramıdır. Çünki həmişə analarımızı, nənələrimizi, uşaqlığı təbrik edirdik. Hamı təbrik etdik, analarımızı etmədik. Yox, əslində analarımızı biz əvvəldə etdik. Etdiyinə rahat olma özünü. Şəxsən, şəxsən öz ürəyimdə qalıb. Əslində analarımızı təbrik edirik. Həsən, biz bunu məsələn Sovetlər məkanında Qadınlar Günü kimi təbrik edirik. Məsələn, mən bir neçə il Türkiyədə yaşayırdım. Orada işçi qadınların bayramı kimi qeyd olunur. Hətta mənə belə qəribə gəlirdi. Niyə? Evdə oturan qadınların bayramı deyil, bəyəm deyirdim.
yoxdurlar. Bu həqiqətən də bayramın tarixinə görə. Amma onlar bizim qədər belə tam da bayram kimi qeyd etmirlər. Təmtəraqlı qeyd edirik. Biz daha təmtəraqlı qeyd edirik. Çünki biz hamımız sufrajist hərəkatının nümayəndələriyik. Ona görə dedim ki, Azərbaycan qadını dünyaya nümunəvi olandır. Bir sual vermək istəyirəm bəylərə. 8 mart kənardan baxanda bəylər üçün necə görünür? Xanımlar bəllidir ki, hədiyə alırlar deyə sevinirlər. Bəs bəylər nələr hiss edir? Çox yaxşı. Onlar da hədiyə verdiklər üçün sevinirlər. Bunlar ki, sevinirlər. Deyəcəm. Mənim üçün elədir, doğrudan. Mən hədiyə verdiyim üçün sevinirəm. Eləmi, nə gözəl. Amma qısqanclıq var, çünki bizim bayramımız yox, var, amma 8 mart kədər deyil yəni. Belə qeyd olunmur. Biz onu, o da bizim görmür ki, gücsüzlüyümüzdəndir ki, onu çox təbliğ edə bilmirik. Valla, nə deyə bu xanımlar yanımızdadır, sizin hər gün bayramınız dəslində fərqində deyilsiniz. Doğrudan da bu abuhavanı yaratmaq üçün bir bəhanə lazımdır. 8 martda bir bəhanədir bizim üçün. Yəni bizim indi zəfər günümüz var, silahlı qüvvələr günümüz var. Məsələn, zəfər günündə eləmək olar kişilərin bayramı, amma açan idi kişilərin bayramı. 26 iyun. Turab, mütləq 26 iyunda Namiq bəy unutmayaq. Namiq Qaraçıxlı dəvət edək. Mən indidən artıq deyirəm ki, bayram edək. Bayram eləyək və Namiqi çağıraq. Mən çox yenə onda xanımları yığın bura. Yenə xanımları yığın bura. İstər-istəməz. Çünki xanımlar olmasa onlara nə bayram? Məndən olsa hər gün burada bax belə xanımlar, gözəl xanımlar toplaşsınlar. Bizim bayramımızdır, yaxşı. İndi biz tutaq ki, kimlərsə bizi təbrik edirlər. Amma evdə yenə də büşdüş xanımın üzərinə düşür. Yer yığış xanımın üzərinə düşür. Qulluq xanımın üzərinə düşür. Əslində, bayramı mən bilirsən, şəxsən öz adıma söylürəm. Büşdüşdür, nə düşürürsünüz ki, 8 martda? Nə düşürürsünüz? Evdə, evdə... Şəkər bura baxlava. Novruz qabağı. Başqalarını deyə bilmərəm, elə hərənin öz fərdi bir yanaşması var da həyata. Misal üçün, mən evdə hər şeyi özüm eləyirəm. Mən də. Süfrə açılırsa, mən kiminsə gəlib evdə yeməklərini hazırlaşdırmıram. 8 martda da müsələyəm. Hə də. 8 martda yenə məcbur edəm. 8 martda isə axşam bilirəm ki, tutaq ki, evdə indi ailə yığışacaq. Həm adi menudan bir balaca fərqli bir menu olacaq. Amma ümumən artıq bilirsiniz, sifariş verirlər, evə gətirilir, yemək üçün. Yəni, dedim, axı fərqlidir. Amcam bəylər işləyir. Ona görə də Azərbaycan qadının işi çox çətindir, qız da. Ona görə də biz sosial şəbəkədə baxıb ancaq udqunuruq. O videolar çəkilləri TikTokda filan. Bayram günlərində qızlar oturulurlar, bəylər işləyir, yedizdirir. Zümrüt sifariş verir, yüz sifariş. Heç düş eləmir. Mən suala cavab vermədim. Suşi, nə bilim nə. Xeyr, əsla olmaz. Mən çox yaxşı bir evdar xanımam və bu tərəfimdən də qürur duyuram və çox sevirəm. Məncə, sən də bilirsən, məncə tamaşaçıların da çoxsu bilir. Zümrütdə bir Namiq simpatiyası var, çox bəyənir. Simpatiya, sevgidir. Mən indi onu elə deyə bilmirəm, çünki Namiq Qaraçıxırlı oxuduqca Zümrüt... Mən Namiqin xətirində oradan çox istəyirəm. Bunu hamı biraz fərqli toplayıram. Eşitmişəm ki, hətta kim şəkil paylaşsa, gedib altına komment də yazırsan. Zarafatçı, mən görmədim ki, kimsə desin ki, Namiqə olan münasibətim biraz bir mənalı deyil. Hətta bayaq mənim ifa edərkən, mən rəhmətli anamın gözümün qabağına gəlir. Sizi hədsiz çox sevərdim. Bilsiniz necə, o ədəbi, ərkanı qoruyan, hörməti saxlayan, yəni barmaqla saylasın sənətçilərimizdən sizlə. Çalışırıq. Yaxşı ki, var. Dəyişmədi, çoğurdan da dəyişmədi. Çox xoşdur. Yəni dəqiq, pragmatik, yəni elə bir insandı ki, illər onu dəyişmədi. Məsafəli qoruyan. Özlə dost canlı, deyirsiniz ha, bəli. Sözün üstündə duran. Təşəkkür, var olasın. Namiq, ad günün nə vaxtı sənin? O gün. Bugün. O gün. Bu təriflərdən sonra bugün. Bax, gördünüz, gəldi sözün üstünə ki, bizim kefimiz yaxşı olandır, sizin də kefiniz yaxşı olandır. Tamamilə doğrudur. Bugünün əsas sualını bəlkə bütün qonaqlarımıza verək. Buyur. Mənim ad günüm yeri gəlmişkən, noyabrın 8-i zəfər günündə. Zəfər günündə. Əla, iki qat bayram. Dayı, nə istəyirsiniz? Bütün Respublika qeyd edir, bayramı. Məncə, bugün bir sual ünvanlayaq bütün qonaqlara və sənə və mənə də aid olsun bu sual ki, sizcə qadınlar nə istəyir? Məncə, bu 8 martda bəlkə bu suala bir cavab tapa bilərik. Biz qadınlar bilirik nə istəyir. Siz bilmirsiniz nə istəyir. Ən böyük dərd odur ki, siz qadınlar bilmirsiniz nə istəyirsiniz. Bəzən, niyə güldün? İnci qrupu da razılaşdı, Namiq da razılaşdı. Bütün operatorlarımız da razılaşdılar ki, siz özünüz bilmirsiniz. Baxın, elə onun məqamıdır. Məncə, bu qədər burada xanım var. Görək, bu xanımların sözü üst-üstə düşəcək. Bir patron tumu da olsa, burada yeri var. Elə bir söz var ki, kişilər məsələn. Qadınları anlamaq çətindir.
Ama başka bir buna karşılık söz var. Kadınları anlamak yok, onları sevmek lazım. Sevmen de her şeyi de anlayacaksın. Çok güzel. Elin bir fikir. Buyurun. Bir Zümrüt, o baştan başlayaq. Aha. Statüsün yaxşıdır. Yaxşı. Zümrüt, sence hanımlar ne istiyor? Hanımların bir yaş həddi var. Məncə əvvəl başka şeyler istəyirdilərsə, bir yaş həddindən sonra da başka şeyler istəyirlər. Mən məsələn, bir sirr açım sənə, kişilerde de var o. Hə. Yaş dəyişdikcə başka şeyler istəməyə başlayırlar. Mən məsələn, bugünkü gündə huzur istəyirəm. Huzur istəyirəm, sakitlik istəyirəm. Doğrudan da necə ki mən insanları sevirəm, mən də elə sevsinlər istəyirəm. Hamı xoşbəxt olsun istəyirəm, hamının üzü gülsün, amma doğrudan üzləri gülsün istəyirəm. Bəylər xanımları incitməsin istəyirəm. Layiqli insanlar çıxartsın qabağımıza istəyirəm. Nə bilim, yəni huzur istəyirəm. İnanın ki, kənardan baxıb həmişə göz önündə olan adamları hamı elə bir ki, biz ancaq pul istəyirik, var dövlət istəyirik, bahalı hədiyələr istəyirik, ay nə bilim, maşınlar istəyirik, evlər. Valla huzur istəyirəm. Sakit huzurum olsun. Bunlar hamısı olanda huzur da olur. Hə, və o huzurun içərisində də sevdiyim biri olsun. O huzurun içində, o çərçivədən çox çıxmamaqla. Çox oldu, sən istəyirən biraz... Bəs huzur nəyləndir? Huzur gərək, huzur verəcək sevdiyim olsun. Kişilərə yani biraz qısa lakonik demək lazımdır ki, onlar anlasınlar, biz nə istəyirik. Onlar anlamayacaqlar. O düzdür. Anlamayın, nə qədər lakonik deyirsən de. Pek de anlayırlar, özden anlamamazlar. Burada ben seninle razı değilim. Uzun sesli mesaj gönderende ben onu dinlemiyorum. Kısa olanda dinleyirim. Ben 90'da hiç plus yok. Süratlendirə bilersen de. İki yok, fazla yok. Olarak. Çünkü evvelde bir söz deyir. Ha. Ortada bir, ikinci, sona yakın bir deyir. Ben axı birinciye cevap vermek istiyorum. Bir günə deyirsən yani. Tek yok. Keçen defa Aysel mənə iki dəqiqəli sesli mesaj gönderir. Bu iki dəqiqəyə qulaq asacağım deyir. Sen gelir sözlü de. Ben de qulaq asıram. İlk 10 saniyədə nə eşitdimsə odur. Hə, yox, yox. Hə, qulaqsın. İndi Günay, səncə xanımlar nə istəyir? Valla, mən fikirləşirəm ki, Azərbaycan xanımları çox böyük bir şeylər istəmirlər. Onlar diqqət, qayğı, kiçicik, yəni kiçicik diqqət, qayğı bəs edir onlara. Zümrüt xanım da bir şey söylədi, dedi ki, amma əvvəl istədiklərimi indi istəmirəm. Bir çox insanlarda bu var, çünki getdikcə insan formalaşır. Getdikcə insan müdrikləşir. Bəli. Ona görə artıq sənin bu vaxta qədər düşündüklərin yəni geridə qalır. Sən artıq həyata başqa cür baxmağa başlayırsan. Getdikcə həyatı çözməyə başlayırsan və anlayırsan ki, əslində bu həyatın bu dərinliyində nə dayanır, nədir, sən nə üçün gəlmişsən həyata. Yəni bunları çözdükcə artıq sənin üçün maddiyyat tamamilə o sıradan çıxır və sırf mənəviyyat insan üçün önəmli olur. Azərbaycan xanımları, mən nə qədər xanımlar görürəm valla, yəni hamısında xırdaca bir diqqət, hamısı gileylənir ki, xırdaca bir diqqət olsa bəs eləyər bizə. Azərbaycan xanımları çox fədakardılar, yəni bunu söz üçün demirəm, yəni gördüyümü deyirəm. Yəni burada nə qədər xanımlar oturub, yəni hansı birindən soruşsa, heç biri deməz ki, mən maşın istəyirəm, ev istəyirəm, villa istəyirəm. Yəni belə şeylə istəyərsizmi? Yox, onlar üçün də huzur, sevgi, yəni kiçici nələr nəsə xoşbəxt olmaq bəs eləyir həyatda yaşamaq üçün. Çünki hər şeyimiz olduğu halda heç nəyimiz yoxdur. Hər şeyə sahib olduğumuz halda heç nəyə sahib deyilik. Necə gəliriksə elə də gedirik bu həyatdan. Yəni insan getdikcə bunu dərk eləyir və o zaman yəni maddiyyatdan qırılırsan. Bəs o ailədə arvadlar var bütün günü kişini dığ-dığ-dığ-dığ-dığ eləyirlər ki... Bəlkə seriala çox həris insanlar bəlkə. Serial demirəm. Serial bəlkə o insanlar, evdar bəlkə xanımlar var ki... O xanımlar serialların aludəçisidir. Əsasən də bu xarici seriallar ki var. Onlar o xanımına görə. Yəni o seriallar serialların içərisində özlərini hiss eləyirlər. O serialların içərisində hiss eləyirlər. O serial həyatı. Yox, kəşf eləmirəm. Əksinə çox belə də ola bilər. Qarşılıqlı sözlərim var ki, yəni qayğı deyirsiniz. Qayğı. Mən əgər səndən o istədiyimi ala bilmirəmsə, bir evin içində yaşayırıqsa, onu ala bilmirəmsə, hər sözümdən deyirəmsə, sən onu anlamırsansa, bu axırda nəyə gətirir çıxardır? Qadının durduruna gətirir çıxardır da. Qadın bir dəfə deyir, iki dəfə deyir. Üçüncüdə artıq demir.
cəmaatın kişisi gedirib deyib, ev alır, maşın alır, sən niyə almırsan, nə eləmirsən, niyə bacarmırsan, niyə işləmirsən? Yox, onu bilən qadınlar çox azdır. Könül, qadınlar nə istəyir? Çox çətin oldu bu söhbət, biraz fəlsəfə tərəfində getdi, biraz maddi. Ümumiyyətlə, biz maddi varlıqlarıq da, okey? Biz maddi dünyada yaşayırıq. Necə sən istəməyə bilərsən, rifah, ətrafında hər şey yaraşıqlı olsun, nə bilim, komfortlu olsun, nə bilim, əşyaların səni qan etsin filan. Bu bir fiziksəl tərəflərdir də həyatımızın, düzdür, məişət tərəf. Bunu hər bir qadın istəyər ki, onun evdə, eşikdə əlindən tutan hansısa avadanlıqları və s. elementar şeylərdir də bunlar. Amma onları bir tərəfə qoysaq, doğrudan qadın üçün ən önəmli şey diqqətdir. Yəni, sən güvəndiyin bir insan varsa həyatında, diqqəti, qayğısını görürsənsə ətrafdakı insanların. Və bu diqqəti, qayğını da təbii ki, sən də göstərməlisən qarşı tərəfə də. Bunlar qadını xoşbəxt eləyən məsələlərdir. Məsələn, qadının övladı sağlamdırsa, qarnı toxdursa, nə bilim, ən elementar ehtiyacları ödənibsə, bu ananı, bu qadını necə xoşbəxt etməyə bilər? Əgər bir qadına həyat yoldaşı, həyatında olan insan xoş sözlər deyir, qayğı ilə, diqqətlə əhatə edir, bu qadını necə xoşbəxt etməyə bilər? Yəni, görürüz, elementar şeylərdir və biz bunu böyüdürük ki, qadın özü-özünü heç başa düşmür. Niyə başa düşmür ki? Ən elementar formalardır. Amma bir şey də var da, insan ümumiyyətlə tamahkar bir məxluqdur. Yaxşı bir məsələyə toxundum. Bu artıq nəfslə bağlı məsələdir də. Uşaq, qarın, ev, paltaryan olsa pis olmaz. Paltaryan var, qabiyan olsa da pis olmaz. Olmayanda başlayır, sonra həmən alıqdırdır. Yox, imkanlar buna şərait yaradırsa, sən onu almalısan və təbii ki, həyat yoldaşları da eləməlidir bunu. Yaxşı, sən bircə sığanla o paltaryanı sonraya saxlaya bilməzsən. O sonra gəlir, çıxır da nə var? O sonra nə varsa gəlir, çıxır da. Deməli, neynə məhzən? Paltaryan almaq üçün çalışıb qoşmalısan. Əvvəl sığal istəyir, sonra paltaryan istəyir. Sən onu istəyən yerinə yetir də. Bilirsiniz necədir? Əgər görəndə ki, həyat yoldaşı işləyir, çalışır, fərq etməz o nə qədər pul qazanır. Amma çalışır, zəhmət çəkir. İnanmıram ki, hansısa bir xanım desin ki, onun qarşılığı müqabilində mən daha böyük nələrsə istəyirəm. Bir də var ki, heç nə, yəni zəhmət çəkməsin adam. Mənə də gəlir ki, çox-çox özür istəyir, bir də bunu deyim. Hörmət və məhəbbət üzərində qurulmalıdır münasibətlər. Əgər orada hörmət və məhəbbət varsa, sən görsən ki, sənin qarşı tərəfdə əyləşən insanın ailə üçün çalışır. Sənin üçün, ailən üçün, övladın üçün çalışır. Sən heç vaxt ona dığdığına məhv edə bilməzsən. Təsir dairəsinin... Dəyərlər məsələsi var. Bizdən sonra yayınlanan təsir dairəsinin bir buraxılışına baxanda... Normal xanımlar... Görsək ki, öyle deyil. O maddiyyat filan düşünmürlər. Mən belə fikirləşəm. Maşın olsun, nə bilim, ev olsun. Bizlə ancaq... 26-27 yaş başıma sığal çəksin, canımı da verərəm. Yəni, o dərəcə gəlib çatmışam. Zümrüdün sirri artıq bəllidir. Buyur, Xadicə. Adət üzrə, bax, bu söhbətləri yalnız söhbət əsnasında mən eşidirəm. Kiminsə xanımı nəyəsə tələb eləyib, nəyəsə istəyir, evdə dığdıq eləyir. Yəni, bəlkə də ola bilsin, mənim çevrəmdə elə xanımlar yoxdur. Açıq səmimiyyətli bilə söyləyərəm, çünki məni tanıyan bilir ki, həmişə səmimi olmuşam. Hər dəfə istədiklərimi özümə istər hədiyə etmişəm, almışam. Çünki mənim təbiətim elədir ki, özür istəyirəm, mən heç bir zaman istəməyi bacarmamışam. Amma psixoloji məsələyə gəlib çatanda, əlbəttə ki, kişilər də Nostradamus deyil ki, o bizim beynimizdən nə keçir deyə onu oxuya bilməzlər. Amma qızlarımızın sözləri də çox razıyam. Əslində, əlavə təkrarçılıq olmasın deyə təkrar etməyəcəm. Əgər sevgi, hörmət, izzət varsa, heç bundan heç birinə ehtiyac yoxdur. Baxın, bir kişi əgər evdən... Harasa başqa bir yerə gedirsə, işə gedirsə, nə bilim, məclisə gedirsə, hər zaman gözəl xanımları görür də, elə deyil. Onlara gözəl komplimentlər eləyir. Amma unudurlar ki, onların evində heç də o gözəl, bəzənmiş xanımlardan geridə qalan qadınlar deyil. Elə onlardan gözəl xanımlar var. Evdəkini görmürsə o kişinin dərdidir. Sadəcə olaraq o xanıma bir az diqqət yetirsək, ona o nəvazişi, o sevgini hiss etdirsək, o qadın bir çiçək kimi gül açacaq. Və əminəm ki, onun ətrafı da sevgi ilə saçacaq. Çünki qadın bayaqdır, söylədiyim kimi, əgər ailəsində qaldığı, olduğu yerdə xoşbəxt isə, istər-istəməz onun içindən o sevinc, o təbəssüm əksik olmayacaq. Odur ki, sevgi, diqqət. Diqqət o demək deyil, ildə bir dəfə həm bugün 8 martda bayaq biz sorğunu dinlədik də, hər kəsdə bir təlaş hissi var idi ki, ayın 7-sindən biz artıq onu fikirləşir. Yox, o düşünməlidir ki, mən görəsən onunla
hansı hədiyəni eləyim? Söhbət yenə də deyirəm, bahalı parfümdən getmir. 18 manat. Bugün Azərbaycan xanımı çalışqan bir xanımdır. İstədiyi o parfümü özünə də ala bilər. İstədiyi hər bir şeyi özünə eləyə bilər. Elə deyil. Dilim mahnı. Sizdən sadəcə olaraq biz o sevgini istəyir, qarşılaşdırır. Sizdən gələn sevgini. Gözəl bir mesaj yazsın. Xoş bir not yazsın işdən tutaq ki, daha doğrusu evdən işə gedərkən. Əslində, çox şey deyil. Bilirsin, mən elə gər ki, qadın əgər kişinin yanında daxili bir məmnunluq və xoşbəxtlik hissi yaşayırsa, 8 mart onun yadına düşmür. Bunlar zəncivarıdır. Daim o oxu hisslərin içindədir. Ümumiyyətlə, qadın düşməməlidir kişinin üstünə. Bugün bayramdır. Bugün bu... Niyə? Hansı birimiz etmişik ki? Heç birimiz etməmişik. Onun dəyəri də azalır. Əlbəttə. Ona diqqət göstərilən də qadın düşünür ki, mən demişəm Xanımlarımıza qulaq asıram. Əlbəttə onların sözünə sadəcə əlavəm olacaq. Dedikləri hər şeylə razıyam. Məsələn, ev, maşın, onu, bunu istəmə məsələsinə gəlincə, biz deyirik ki, yox, biz elə deyilik filan. Yəni, burada eləşən xanımların hamısı əslində özünün işi, gücü olan, özünü təmin edən xanlar olduğu üçün. Yəni, biz əslində, məsələn, 8 martda mən nə istəyirəm desəniz, heç bilmirəm. Çünki, yəni, mən özüm özümə alıram və biz kimdənsə həqiqətən gözləyirəm. Mən uşaqlıqdan əslində kimdənsə gözləyən olmamışam deyə, bəlkə də gəlmişəm, məsələn, bura çatmışam. Siz də eyni formada, biz uşaqlıqdan bəlkə də müstəqil insanlar olmuşuq ki, bugün televiziyada işləyirik. Ola bilsin ki, məsələn, biz beləyik, digər belə olmayan xanımlar da var, indi insanlar fərqlidir. Deməli, əsasən, əlbəttə ki, qayğını dediz, sevgini dediz, diqqəti dediz. Bəli, əlbəttə, qadın qayğı görməyəndə başlayır. Kaprizlərə başlayır, o, yəni, olacaq mümkün. Paltaryon məsələsi də orada işin içində girir. Yəni, mən indi bütün sizin dediklərinizin hamısına qulaq astım və təsəvvür edirəm ki, bir evdar xanımdır, evdə döşəməni yuyur və əziyyət çəkir, yorulub və buna SMS gəlir, mesaj gəlir ki, mən səni sevirəm. Buna bana mesaj yazıb mənə, mənə bu lazımdır mesaj. O da var. İnanmıram mən buna, mən buna inanmıram. İkinci qrupu mənə razıdır. Bu, onu göstərir ki, siz xanımlar yaxşı tanımırsınız. Mən əminəm ki, o xanım bir dəqiqə, o döşəməli silən xanım. O şok keçirdəcək bir iki saniyəli ki, bu nə olur? Bəlkə yanlışlıqla onu mənə göndərib. Çünki axı bunu mütəmmadlı olaraq etməyir. Tural, inan ki, o SMS-i alandan sonra o döşəməli daha həvəslə yiyor. Araşdırdaq, daha təmiz. Mən çox xayiş edirəm. Nəzərə Allah ki, o döşəməli kim bulaşdırır? O bulaşdırıb, ona görə ya da düşünəcək ki, bugün bunun bir işi var. Qadınlar nə istəyir? Ay, qadınlar, qadınlar. Valla, uşaqların alətləri də dağılır artıq bu mövzu ətrafında. Təbii ki, burada bayaq dediyimiz kimi fərdi məsələlər var. Biz normal qadınlardan danışırıq, ailəyə bağlı qadınlardan. Bu barədə mən xanımlarla razıyam, onlar diqqət. Hətta onlar paltar uyan maşını istəsə də sənin paltarı uyumaq üçün maşını istəyirlər. Yəni, sənə olan diqqəti. Sənin işini görür yenə də. Ona görə də mən düşünürəm ki, yalnız və yalnız diqqət istəyirlər. Mən də hələ rastıma çıxmayıb ki, dostlarımda ya ətrafımdaki evinə bağlı bir xanım maşını istəsin, nə bilim, bahalı bir istəsin. Görməmişəm. Ən maraqlısı odur ki, mən sizin dediyinizin hamısıyla razıyam. Bizim Nigarın da fikri var. Çox qısa onu eşidək daha sonra. Qadınlar sevilmək istər, anlaşılmaq istər. Amma bizi sevmək istəyən, sevən çox ola bilər, bəlkə də çoxdur. Qadınlar özləri sevmək istər. O sevdiyi insanın yəni qarşısına, sevə biləcək insanın qarşısına yəni çıxmasını istər. Yəni sevəndə bayaq dedim, anlaşılmaq mı, anlamaq mı, sevmək mi? Yəni sevəndə hər şey gözəl olur, güzəşdə də gedir. Güzəşdə də gedirsən, qüsurlarını da görməzdən gəlirsən və ya bəlkə bir müddət görmürsən. Sevəndə hə? Paltaryan da gözə görünmür əslində bir müddət. Onda belə çıxır ki, tək kişilər sevməli deyil, qadın da sevməli. Əlbəttə ki. Onda o sən dediyin... Sevmək və sevilmək. Bayram nə vaxtdır, kişilərin bayramı? 9 mart. Sabah. Uzadmayaq. Hər gün bayramı da. Özləri görür ki, yaddan çıxmasın. Uzadmayaq.
Eylül 26. Məncə şəhərdəki görə bizim şəhər Bakı sakinləri nə düşünürlər? 8 martda hansı hədiyəni almaq istəyirlər və yaxud da hansı hədiyəni gözləyirlər? Onlar nə düşünürlər ümumiyyətlə bu mövzu barədə? Buyurun. İzləyək. Mənim üçün yoldaşım pul verir, amma bu dəvə deyirəm harası aparsın bizi. Oturaq haradasa. Gül, çərçivədə şəkilim nə alsa qəbuldu. Əsas odur ki, yaddaşındayım. Bəxt yoxdur. 32 ildir boşluqdur. Bütün qadınların 8 martını təbrik edirəm. Yoldaşım əsasən mənə gül böyründə də konvertdə pul verir. Yəni, bu olur mənim hədiyəm. Nə qədər pul olur? Baxır da həminki ayın rasxoduna. Yoldaşım rəhmətə gedibdir. Yoldaşım neçə illərdir onu görmürəm. Yəni. Amma oğlum tərəfindən də çox gözəl hədiyələrlə oğlum yəni məni təbrik edir hər bir bayram. Normalda yoldaşım minimum 101 roza hədiyələri verir mənə. Keçən yeni il maşın verdi mənə hədiyə, görək 8 marta nə verəcək. Amma belə deyim, ən önəmlisi sevgi və xoşbəxtlikdir. Bu ən gözəl hədiyədir. Qızım, mən yaşdaşmışam. Mənə hədiyəni uşaqlarım alır, nəvələrim alır, gül alırlar, konfet alırlar. Ürəyim nə istəyir? O uşaqlarım, nəvələrim, ən çox nəvələrim, bahalı duxular. Bahalı, ən bahalı duxular. Burada gəlib parkda otururam. Arvadlar deyir, sənin yanında oturmaq istəyirik. Səndən nə gözəliyi gəlir. Deyirəm, onu mənim nəvələrim alıb, nəvəm alıb, nəvəm Türkən xanım alıbdır. Bağır, hansı hədiyəni və kimə verirsən, bu necə qəbul edir? Qadın eləsi var ki, bahalı hədiyə verərsən, onun heçsinə. Amma qadın var, bir dənə gül bağışlarsa, onun qədrini bilər. Zər qədrin, zər gər bilər. Nə hədiyə? Telefon da ola bilər, hədiyə konfet da ola bilər. Yəni, əsas olacaq, təmiz qəlblə onu verməyə çalışmaq lazımdır onu. Mən 8 martda yəni, öz yoldaşım üçün yəni, ətir alıram, duxular alıram. Yəni. Gül alıram mən çox. Yəni, çünki qadınlar gülü sevir, yəni, daha çox gül alıram. Gül, duxu, belə şeylər, parfüm. Əslində, fərqi yoxdur. Düşünülmüş, əgər hədiyə düşünülüb kiminsə ürəyindən gəldisə, fərqi yoxdur. Budur, bizim statistik məlumat belədir ki, gül, ətir və pul hədiyəsi daha yerinə düşürdü. Valla indi buketi pullardan gülün yığırlar. Yanında elə pul olsun da. Gülün indi pullardan yığırlar da məsələn. O da var. O da təzə İnstagramda təhvdir. Görmüşəm. Mən də görmüşəm. Amma heç sərf eləmir. Pul buketi. O pulu xırdalayırlar, xırdalayırlar, qoyurlar. Neysə o pul. Amma pulda heç gül bir diqqət yoxdur axı. Da, pulu versin, konvertdə versin, gülünü gətir. Amma onu düşünməlidir, axtarmalıdır. Çox vaxt olub ki, pul verilib, pul başqa şeyə xərclənib. Yəni, xanım istədiyi hədiyə gedib ala bilmir. Ona görə pul biraz... Bir də başqa bir şey var da, pulun şəklini çəkib İnstagramda qoya bilmirsiniz axı siz. O da var. Əsas məsələlərdən də biri odur ki, bəs məni belə təbrik elədilər. Valla biz 8 martı qızlarla danışıb ki, otururuq haradasa. Qızlarla? Hə. Çox təəssüf. Yəni, neçə ildə də bu belə davam eləyir? Hətta bugün də danışmışıq. Neçə ildə də bu belə davam eləyir? O sorğudakı bir xanım yadıma düşdü. 32 ildə deyir, boşluqdur. Boşluqdur, hə. Sağ olsun qızlarım. İki variantımız var. Ya efirimizi tamaşaçılarımızın istəyi məncə arzusuna görə Namiq bəyin mahnısına bitirə bilərik. Və yaxud da bizim burada tez-tez maraqlı suallarımız var idi. Məncə yetər qədər müzakirələrə... Mən təklif eləyirəm ki, biz indi Namiqlə burada əyləşən bütün qonaq xanımlarımıza... Tortumuzu gətirək. Hədiyələrimizi verək. Əgər deyirlərsə ki, güldür və tortdursa, ətirdirsə... Yəni pul deyil, pul verməyəcək. Daha sonra mahnını biz Namiqin ifasında dinləyə bilərik. Necə məsləhət? İstəyirsiniz, nə bilim, sayt atırsın, akrobat atım, nə istəyirsiniz? Mən sonda ana mahnısı oxuyacağım, analar haqqında oynaq bir mahnıdır. Anaları da buradan təbrik edirik. Ən çox analarımız sevindir bu dəqiqə. Başlayaq. Başlayaq hədiyələrimizi. Namiq bəyin də mahnısını hazır edək, tortumuzu da gətirək. Zəhmət olmasa Namiq bunu... Oradan başlayaq. Biri bizim də var. Sponsorumuz Vitex-ində hədiyələri var. Hədiyələrimiz var Vitex-dən. Onları da təqdim edirik. Sponsorumuz Vitex-ə təşəkkür edirik hər zaman xanımları düşündüyünə görə.
Buyurun. Həm saçlarımızı düşünür, həm bizi düşünür. Mən hədiyələrini birdən öncə almışam. Yemişəm, dadı da gözəldir. Təşəkkür edirəm, çox sağ olun. Siz sağ olun. Çox sağ olun. Bax, gör nə gözəl hissi. Hədiyə almaq. Çox sağ olun. Sonra da desən ki, hər evin qızlarına elə belə otururuq. Görsən, diqqət. Bu günün fərqli oldu. Gün elə yeni başlayıb. Gün elə yeni başlayıb, artıq sizə diqqət var. Ama yenə narazıdır ki, yələrə görə otururuq. Hər gün hədiyələr gəlir onun üçün. Hər gün alırıq. Odur da, qadın nə istəyir, bax. Hədiyələrimizi verdik və sonda istəyirəm ki, hərəniz bir cümlə ilə də olsa bizim tamaşaçılarımızı, xanım tamaşaçılarımızı təbrik eləyəsiniz. Buyur, Zümrüt. Mən ürəkdən təbrik edirəm. Ümumiyyətlə, bütün xanımları, yaşından asılı olmayaraq, hər bir qız övladımızı, anamızı, nənəmizi, qohumlarımızı, bütün xanımlar həmişə xoşbəxt olsunlar, üzləri gülsün. Və bir neçə dəqiqədən sonra da biz görüşərik başqa kanalda, mənim verilişimdə. Orada da qadınlara ürəyimdən nə keçirsə hər şeyi deyəcəm. Biz gizlətmirik, ayrıba kanalından danışırıq. Bəli, bəli, birazdan ayrıya çevirin, xayiş edirəm. Mən şəhid analarını təbrik edirəm. Təbrik edə bilməyən insanlar var ki, yəni gözləyirlər ki, övladların, yəni o gözləntiləri kəsilmiş insanlar var. Mən onları təbrik edirəm. Sağlam can, yəni sağlam ruh, sağlam can arzu edirəm onlara. Mən də xanımların təbriklərinə qoşuluram. Bir də onu özümdən əlavə etmək istəyirəm ki, mən bütün xanımlarımıza iqtisadi sərbəstlik, azadlıq arzu edirəm, maddi, özlərini təmin edə bilsinlər, öz potensiallarını reallaşdıra, özlərini reallaşdıra bilsinlər və özlərini çox, çox, çox sevsinlər. Çünki onlar özlərinə dəyər verəcəklərsə, ətrafındakı insanlar da onlara dəyər verəcəklər. Çox gözəl sözlər söylədilər. Azərbaycan xanımının, qadının qədri bilinsin, əziyyətləri hər zaman mükafatlandırılsın. Tanrıdan hər birinizə can sağlığı arzulayıram və iç huzuru. Bayramınız mübarək. Təşəkkür, Nigar. Bəli, Azərbaycan xanımları burada qeyd edildi. Həqiqətən Azərbaycan qadını çox, çox gözəl bir qadındır. Elə Azərbaycan kişisi də elədir. Onun görə və biz burada veriliş ərzində danışdıq Azərbaycan qadını nə pul hərisidir, nə karyera hərisidir. Əsasən Azərbaycan qadını özünü bilən yaşından gözəl ailə istəyir. Mən Azərbaycan qadınına xoşbəxtlik arzulayıram. Təşəkkürlər. Mən deyəcəyimi qardaş dedi məndən öncə. Bəzən elə xanımları görürsən, o qədər qayğı içindədirlər, o qədər əziyyət içindədirlər ki, düşünürsən ki, nə yaxşı ki, mən qadın olmamışam. Mən arzu edirəm ki, qadınlarımız o qədər xoşbəxt olsunlar ki, kişilərimiz baxıb desinlər ki, kaş ki, mən də qadın olaydım. Allah sizi xoşbəxt eləsin, Allah sizi bütün arzularınızı çatırsın. Hər birinizə ayrı-ayrılıqda təşəkkür edirik. Bir daha bayramımız mübarək olsun. Çox sağ olun. Aysel, sənin bayramın mübarək olsun. Çox sağ olun. Mən də hamının... Çox sağ olun. Bizim tortumuz da var efirdən sonra, onu mütləq kəsib yiyərik. Ən gözəl təbrikim, məncə, Namiq Qaraçıxırılın ana mahnısı nə edəcək? Mən də bir daha, məncə, bu qədər gözəl sözlərin üstündə mənim nəsə deməyəmə ehtiyac yoxdur. Bütün xanımlarım bayramını təbrik edirəm. Hər zaman üzünüz gülsün. Sevək və sevilək. Və Namiq Qaraçıxırılı. Gözünün qabağında şipşirin balaydım ben senin.